Feministlerin icazəsi 8 Mart aksiyasının hicablı iştirakçısı Zəhra Kələntərova şiddətə məruz qalıb. Uinkalorq xəbər verir ki, aksiyanın səhəri günü 9 Mart tarixində dayısı evlərinə hücum çəkib. Aksiyada iştirak etdiyinə görə Zəhranı döyüb, təhqir edib və boğmağa çalır. Anası Fatimə xanım qızını qorumaq istəyərkən onu da döyüb. Bacısını və bacısı qızını döyməklə sahibləşməyən dayı evdəki bəzi əşyaları sındırıb. Gedərkən Zəhranı və anasını öldürəcəyi ilə təhdid edib. Qeyd edək ki, Zəhranın 16 yaşı var.